Salyanda 100 yaşlı ağac aşıb. Salyan şəhər mərkəzində uzunluğu 15 metrdən çox, diametri 80 sm çatan keçi buynuzu ağacı kökündən qopub. Ağac yaxınlıqdakı keçmiş Akbank binasının üzərinə aşıb. Binanın dam örtüyü zədələnib. Hadisə zamanı xəsarət alan olmayıb. Hazırda bank binasının üzərinə yıxılmış ağacın ərazidən götürülməsi istiqamətində işlər görülür. Qeyd edək ki, el arasında bal ağacı adlanan keçi buynuzu ağacı qurun sularının qarşısını almaq məqsədilə ötən əsrin əvvəlində Amerikanın Kaliforniya ştatından Salyana gətirilərək şəhərin küçələrinə əkilib. Lalə Əliyeva, Səmir Şahlaroğlu, Dünya TV.